Salam dəyərli izləyicilər, hamınızı xoş gördük. Necəsiniz? Allah bütün ilinizi uğurlu, xeyirli, ruzulu, bərəkətli eləsin inşallah. Bəli, növbə çatdı Əkizlər bürcünə. Bilirsiniz ki, növbə ilə deyilir. Xahiş edirəm hamınız bu paylaşımları bəyənin, təqib eləyin, təqib atın və altından da öz illərinizi, aylarınızı, günlərinizi yazın. Çünki bürclər qurtarandan sonra illər haqqında məlumat verəcəm. Rica edirəm hamınıza. 100 min, 200 min, 300 min baxış olur. Heç 5 min, 6 min bəyənmə olmur. Göz haqqını halal eləmək lazımdır. Bu boyda əziyyət çəkirəm, amma siz də heç olmasa bəyənin, altından kommentlərinizi yazın, paylaşın və təqib atın. Bunlar da jetonla, pulla deyil, rica edirəm. Əkizlər bürcü altında doğulan insanlar 20 demək olar ki 22-si 05-ci aydan 21-i 06-cı ay qədər doğulanlar Əkizlər bürcü altında doğulanlardır. Siz bilirsiniz ki, Əkizlər bürcü altında doğulanlar müxtəlif xarakterə malikdirlər. Çox adamlar deyir ki, Əkizlər bürcü altında doğulanların ikili xarakterdirlər. Onların başı işləmir. Ay belə olur, ay belə olur. Xeyr, Əkizlər bürcü altında doğulan insanlar ikili xarakter deyil. Bəli, onlar da əkizdirlər. Ürəkləri bir deyil, sözləri bir deyil. Amma hamıdan nəsə soruşsalar da yenə də öz bildikləri ilə gedir. Əkizlər bürcü altında doğulan insanların əli, ayağı yüngül olur, ruzulu olur, bərəkətli olur. Bəli, Əkizlər bürcü altında doğulan insanlar niyə görə xarakterli olur? Çünki Əkizlər bürcü altında doğulan insanlar dünyalar qədər sevdiyi insana dəyər verir. Ona güvənir, ona inanır və həmən insanlarda xəyanət görəndə Əkizlər bürcü altında doğulan insanlar dönür dəliyə. Əkizlər bürcü altında doğulan xanımlar çox fədakar xanımlardır. Onlar sevdiklərin dəlicəsinə sevirlər və sevdiklərini itirmək istəmirlər. Onlar bilirlər ki, onların qarşısında olan insan onları aldadır. Amma bu aldanmağına baxmayaraq Əkizlər bürcü altında doğulan xanımlar vurulduqlarına görə, sevdiklərinə görə o yalanı da keçir üstündən. Amma Əkizlər bürcü altında doğulan xanımların heç bəxti taleyi çox da gətirmir. Əzablı, əziyyətli günləri çox olur və Əkizlər bürcü altında doğulan xanımlar həmişə öz göz yaşları ilə səhər ayrılırlar, Allahla danışırlar və Allahdan imdad istəyirlər. Həftənin 5-ci günü müqəddəs gün onlar ziyarətgaha, pirə, ondan sonra məscidlərə getsələr, onların arzu niyyətləri də uğurlu olar. Əkizlər bürcü altında doğulan bəylər ruzulu bəylərdir. Onlardan yaxşı ata olur, onlardan yaxşı qaynata olur. Onlar evdar olurlar, ailə canlı olurlar və ailəyə baxan olurlar. Və Əkizlər bürcü altında doğulan xanımlar da, bəylər də demək olar ki, heç kimə ziyan vurmur. Əkizlər bürcü altında doğulan xanımlara, bəylərə bircə söz deyirəm ki, depressiyaya düşməyin. Çünki siz çox vaxt depressiyaya düşürsünüz, qapını örtürsünüz, heç kimlə danışmaq istəmirsiniz, hamıdan bezirsiniz. Elə bil ki, dünya qara gəlib, siz də bu necə deyim, bu dünyanın altında qalmısınız. Və onlar öz heç kimlə əlaqə saxlamırlar və birdən-birə özlərinə gəlirlər və yenə də dururlar, öz işləri ilə məşğul olurlar, amma ürəkləri, beyinləri əkizlərin heç vaxt yatmır. Əkizlərin qarğışına gəlməyin. Əkizlərin qarğışı da tutur, alqışı da tutur. Əkizlərin gözün yaşlı qoyan, əkizlərin ürəyinə bıçaq salan, əkizlərin ürəklərin qana döndərən insan ömrü boyu əzab çəkir. Ona görə də əkizləri mələklər himayədarlıq eləyir. Ona görə də əkizlərin alqışı və qarğışı tutur. Əkizlərin göz yaşından qorxun, dəyərli izləyicilər. Və əkizlərə də sizə deyirəm ki, sizi gözü yaşlı qoyan, sizi gözü ağlar qoyan, sizin sevginizi yarımçıq qoyan sizin ürəyinizdir. Çünki siz ürəyinizə qulaq asırsınız, amma Allah sizə bəsirət gözü verib. 6-cı hisslər sizindir. Çünki yuxuda gördükləriniz həyatda olur. Siz əgər ağlınızla və hisslərinizlə hərəkət etsəniz 2025-ci ili uğur əldə eləyəcəksiniz. İndi görək 2025-ci il ilan ilində əkizləri nələr gözləyir. Əkizlər bürcü altında doğulan insanlar demək olar ki, onlara xas şəkildə, yəni hərəkətləri dəyişkən, coşqun keçəcəyini vəd edir. Yəni əkizlər üçün bu il hərəkətli və coşqun keçəcək. Yaranacaq bəzi vəziyyətlər əkizlərin xarakterini və iradəsini yoxlamaq üçün fürsət olacaq. Əkizlər, çalışın bu fürsəti əlinizdən verməyin. Lakin əkizlər bütün bu dəyişiklikləri və gözlənilməz hadisələri təmkinlə qarşılamalıdırlar. Maliyyə sahələrində ulduzlar may ayına diqqət yetirməyi məsləhət görür. Əkizləri məhz həmin dövrdə maddi dəyişikliklə bağlı əsl imkanlar gözləyir. Əkizlər, may ayında inşallah sizi ruzu, bərəkət sarıdan çoxlu dəyişikliklər gözləyir. Əkizlər üçün məhəbbət sahəsində ilin birinci yarısı belə olsa da ilin ikinci yarısından məhəbbət sahənizdə uğur əldə edəcəksiniz. Tənha əkizlər özlərinin ikinci yarılarını tapa bilərlər. Onların arasında gözəl münasibət yaranacaq. Keçmişlə bağlı qalmayın. Əkizlər, real olun. Çünki ilin ikinci yarısı əkizlər öz sevgilərini tapacaqlar. Əkizlərin ruzu bərəkətləri olur. Əkizlər ancaq sevgi diləncisi olur. Onlar sevgidə bəxti gətirmir. Amma 2025-ci il əkizlər üçün ən uğurlu, düşərli ildir. May ayında da maliyyə cəhətdən sizə uğur əldə edəcəksiniz. Və bu il əkizlərin ağlar gözü güləcək, sınan qəlbi sevinəcək. Əkizlər, var olun, öpürəm sizi. Allah sizi qorusun. Heyf ki, çox danışa bilmirəm, amma tərkib atın, ekranı bəyənin, paylaşın ki, mən yenə də bunu davam elətdirəcəm inşallah. Allaha əmanət olun, sağ olun. İliniz uğurlu, xeyirli, ruzulu, bərəkətli gəlsin. Sizə sevgi dolu günlər arzulayıram.